Ərvatın Sərt Diqqət Mərkəzində sizi Ramiz İdrisoğlu salamlayır. Avqustun 18-dən itibarən karantin tətbiq edilən ərazilərdə artıq ictimai yaşa obyektlərində müştərilərə açıq havada xidmətə icazə verildi. Lakin şərtlər necədir və belə obyektlər hansı qaydalara əməl etməlidir? Bu və digər suallar ətrafında qonağımız Qida Təhlükəsizliyi Agentliyinin Bakı Regional Bölməsinin rəisi Zaur Kərimovla söhbət olacaq. Hoş gəlmisiniz Zaur mənim. Hoş gördük. Və belə bir sualla başlamaq istərdim. Pandemiya şəraitində ictimai yaşa müəssisələri necə fəaliyyət göstərməlidir? Qeyd etmək istəyirəm ki, bildiyiniz kimi COVID-19 infeksiyasının artıq ölkəmizdə yayılması başlandığı dövründən deməli, Nazirlər Kabineti yanında operativ qərargah yaradılmış və həmin dövrdən hal-hazırki vaxta qədər müxtəlif qərarlar qəbul olunmuşdur. İlk növbədə sərtləşdirmə halı keçirildi, yəni qapandı həmin ictimai yaşa xidmət müəssisələri və son dövrlərdə artıq yumuşalma halları müəyyən edilmişdir. Və eyni zamanda yumuşalma hallarına qədər də bu sahədə fəaliyyətin tənzimlənməsi ilə bağlı qərarlar qəbul olunmuşdur. Yəni pandemiya dövründə ictimai yaşa xidmətinin fəaliyyətini tənzimləyən Nazirlər Kabineti tərəfindən qərarlar qəbul olunmuşdur ki, həmin qərarlarda eyni zamanda müxtəlif metodik göstərişlər də təsdiq olunmuşdur ki, ictimai yaşa xidməti rəhbərləri həmin metodik göstərişlər çərçivəsində və orada qeyd olunan tələblər daxilində öz fəaliyyətlərini tənzimləməklə COVID-19-un yayılmasının deməli qarşısını ala bilərlər. Və bildirmək istəyirik ki, son qərarlara əsasən, yəni 237 sayılı Nazirlər Kabinetinin qərarına əsasən artıq müəyyən sıxlıq normaları da burada müəyyənləşdirilmişdir. Eyni zamanda bildirmək istəyirik ki, deməli pandemiya dövründə deməli ictimai yaşa xidmət müəssisələri qida təhlükəsizliyi baxımından əsas etibarilə qida təhlükəsinin təmin edilməsi məqsədilə qida istehsalı emalı bloklarında müxtəlif tədbirlər həyata keçirməlidir. Eyni zamanda çalışan personal orada önləyici tədbirlər almalıdır. Personalla bağlı müvafiq təlimatlarla təmin etməlidir öz deməli personalını. Yəni bu istiqamətdə addımlarını atmaqla artıq bu yoluxma riskinin qarşısını ala bilər. Zəhmət, qeyd etdiniz, şərtlər var və sıxlıq normaları. Buna bir ətraflı toxunardıq. Deməli, sıxlıq normaları bildiyimiz kimi 6 il 2020-ci il tarixdə 237 sayılı Nazirlər Kabinetinin qərarı əsasında pandemiya dövründə ictimai yaşa xidməti müəssisələrində müştəri qəbulu zamanı hansı sıxlıq qaydalarına riayət edilməlidir və həmin qərarda deməli, qərarla təsdiq olunmuşdur. Həmin qərarı əsasən bildiyimiz kimi ictimai yaşa xidməti müəssisələrini növlərə bölsək, restoranlar, kafelər, yeməkxanalar, deməli, uşaqların qidalandığı fast food sahələri, bunlar ictimai yaşa xidmətinin növləridir və bu növlər üzərindən və eyni zamanda ictimai yaşa xidmətin müəssisələrində vətəndaşlara xidmət zamanı, istehlakçıya xidmət zamanı var, özünə xidmətin göstərilməsi var, yemək paylayıcı vasitəsilə, yəni ofisantların vasitəsilə deməli, xidmətlərin göstərilməsi. Yəni, bunlar hamısı orada şərtləndirməklə müəyyən sıxlıq normaları müəyyənləşdirilmişdir və həmin qərarla təsdiq edilmişdir. Mən birini misal çəkə bilərəm. Məsəl üçün, restoranlarda deməli, yemək paylayıcı vasitəsilə xidmət zamanı 100 nəfərə qədər olan deməli, restoranlarda bu 5.8 kvadrat metr. Yəni, hər adam başına düşən sıxlıq norması müəyyənləşdirilmişdir. Eyni zamanda həmin sıxlıq norması dairində əlbəttə masaların yerləşdirilməsi zamanı həmin ictimai yaşa xidməti müəssisələri bir masa arxasındakı, oturacaqlar arasındakı 1 metrlik məsafəni gözlənməli və eyni zamanda masalar arasında 2 metrlik məsafəni gözlənmək şərti ilə bu sıxlıq normalarını tətbiq etməlidirlər. Zəmin, baxın, elə bu şərtləri nəzərə alsaq, təxminən bir 100 nəfər dediniz, 100 nəfər adam tutan bir restoranda təxminən nə qədər insan olmalıdır? Qeyd etmək istəyirəm ki, ilk öncə həmin müəssisənin deməli, qida qəbulu sahəsinin ölçüsü müəyyənləşdirməlidir. Əgər götürsək ki, bir müəssisənin qida qəbulu sahəsi 100 kvadrat metrdir və həmin 100 kvadrat metri bölməliyik 5.8 kvadrat metrə və artıq burada alınan rəqəm həmin müəssisənin 100 kvadrat metri üçün qəbul olunan adam sayı nəzərdə tutulur. Və biz bir masa arxasında bəs neçə nəfər nəzərdə tutulur? Bir masa arxasında orada əsas etibarilə şərtlənmə ondan ibarətdir ki, məsafə olaraq, yəni bir masa arxasında oturan şəxslər arasında deməli 1 metr, masalar arasında məsafə isə
2 metr olmaqla gözlənməlidir. Yəni, masa zamanda, daha çox uzun istəyirəm, böyükdürsə, daha çox insan... zamanda digər bir qərar da orada Nazirlər Kabineti tərəfindən müəyyənləşdirilmişdir ki, 6 nəfərdən artıq yəni, olmamalı, amma qeyd etmək istəyirəm ki, qeyd olunan ölçüləri gözlənmək şərti. Masanın ölçüsünə nasıl olaraq adam sayırda bilər. Aynıdır. Və şərtlərdən biri də elə dezinfeksiya işlərinin aparılmasıdır ki, bu çox vacibdir əslində həmin məkanlarda. Və bir də qidanın təmasda olduğu səthlər var. Həmin hissələrdə yəni dezinfeksiya necə ediləcək? Bu işlər necə aparılacaq? Deməli, qida təhlükəsizliyi baxımından vacib məsələyə toxunduz. İstər pandemiya dövründə, istər pandemiyadan öncəki dövrlərdə, ümumiyyətlə, dezinfeksiya məsələləri qida təhlükəsizliyinin ən öndə duran məsələlərindəndir. Yəni, bir müəssisədə dezinfeksiya işlərinin aparılması həmin müəssisədə sonradan qidada hər hansısa bir riskin yaranmasını minimuma endirməsi deməkdir. Bunun pandemiya dövründən öncəki hallarda da və yaxud da sonraki dövrlərdə də bunu yəni, tətbiq olunmalıdır. Bu, normativ texniki sənədlərdə vacib tələb kimi qeyd etmişdir. Qaldı ki, bu pandemiya dövründə bu daha da ciddi şəkildə riayət edilməlidir bu məsələlərə. Belə ki, bildiyiniz kimi, qida emalı blokları var İctimai Yaşıq Xidməti müəssisələrində və həmin bloklarda səthlərdə və yaxud da ki, deməli, emal prosesi aparılır masa səthlərində, həmin qidanın hazırlanması zamanı. Həmin səthlər müvafiq olaraq dezinfeksiya edici vasitələrlə dezinfeksiya olunmalıdır. Yəni, burada dezinfeksiya edici vasitə dedikdə nə nəzərdə tutulur? Dezinfeksiya edici vasitə, deməli, insan orqanizmasına mənfi təsir edə biləcək deməli, zərərli mikroorqanizmlərin məhv edilməsi istiqamətində atılan addımlar və görülən işlərdir. Burada əlbəttə ki, hər bir İctimai Yaşıq Xidməti müəssisəsində bu sahədə təlimatlı şəxs olmalıdır. Yəni, hər hansısa bir vasitəni dezinfeksiya kimi istifadə etmək də düzgün deyil. Çünki dezinfeksiya edici vasitənin səthlərdə qalış müddəti var. Sonradan hər hansı bir qidaya sirayətlənib insan orqanizmasına dezinfeksiya edici vasitənin özü mənfi təsir göstərə bilər. Ona görə də bu sahədə Qida Təhlükəsizliyi Agentliyi olaraq pandemiya sərt karantin dövründə də İctimai Yaşıq Xidməti müəssisələrindən hətta onlayn qaydada təlimlər keçirilmişdir. Bu sahədə onlara marifləndirici broşurlar paylanılmışdır, metodik göstərişlər göndərilmişdir onlara. Bu metodik göstərişlərdə hətta əksini tapır ki, dezinfeksiya edici vasitə istifadə olunarkən onun səthinin yəni markalanmasında qeyd olunan məlumat oxunmalı, hansı normada bu məhlulla qarışdırılması nəzərə alınmalı və səthdə hansı müddətdə saxlanmalı və ondan sonra səth necə yuyulmalı. Məsələn, bir misal çəkmək istəyirəm. Əgər səthlərdə tövsiyə edirik ki, İctimai Yaşıq Xidməti müəssisələrində deməli, xlor ağarcı vasitə, məsələn, 6%-li xlor ağarcı vasitə bunu otaq temperaturunda bir dəqiqə səthdə saxlanmaqla həmin səthdə artıq qeyd olunan, yəni zərərli mikroorqanizmi məhv etmək mümkün olur. Və yaxud da digər bir vasitə hidrogen peroksid deməli, yenə də 5%-li məhlulu yenə də otaq temperaturunda 10 dəqiqə ərzində səthdə qalmaqla bu artıq səthdəki mikroorqanizmləri məhv edə bilir. Amma bir şərtlə ki, həmin səthlər ilk öncə sintetik yüzü vasitələrə təmizlənməli, qurulanmalı və ondan sonra dezinfeksiya edici vasitələrindən dezinfeksiya prosesi həyata keçirilməlidir. Zəmrə, mərhələli şəkildə bir neçə prosesi qeyd etdirsiniz. Bunlar sırf qidanın təmasda olan səthlərə aiddir? Xeyr, bunlar ən vacib məqam olduğuna görə qidanın təmasda olan səthləri mən xüsusilə vurğuladım. Amma digər deməli, istehlakçıların qidalandığı masalarda eyni qaydada dezinfeksiya işləri aparılmalıdır və İctimai Yaşıq Xidməti sahəsində avadanlıqlar, burada qida ilə təmasda olan olmayan bütün avadanlıqlar bu şəkildə dezinfeksiya olmalıdır. Nə üçün? Çünki o sahədə çalışan işçi istər-istəməz müxtəlif səthlərdə təmasda olmuş olur. O baxımdan sonuz olaraq həmin qida emalı səthinə toxunmuş olur və nəticə itibarilə götürsək ki, sirayətlənmə riski var. O baxımdan bütün qida emalı İctimai Yaşıq Xidməti müəssisələrində ümumilikdə götürsək, həm onun sahəsi, istəgəl müxtəlif bölmələri, hətta burada işçilərin belə deməli təsərrüfat otağı deyək də, sanitar qovşaq təsərrüfat otağı deməli xüsusi dezinfeksiya edici vasitələrindən təmizlənməlidir. Eyni zamanda burada tək deməli gigiyenik qaydalara riayət etmək deməli səthlərdən getmir, personala aid olan xüsusi gigiyenik qaydalar da vardır ki, o personal tərəfindən
o yeni qaydalar riayət olunması gözlənilməlidir. Personalın hansı tələblərə riayət etməsi keçilməmişdən qabaq bir də son sual vermək istəyirəm bu istiqamətdə. Məhlulları qeyd etdik biz, istifadə olunanlar dediniz həm normalda müştərilərin istifadə etdiyi stol və stulların təmizlənməsinə də istifadə edə bilər, eləcə də qidanın təmasda olduğu səhətlərdə də. O məhlullar araşdırılıb mı ümumiyyətlə qidanın təmasda olduğu zaman hansı fəsadlar ola bilər? Yəni bildirmək istəyirəm ki, əlbəttə hər hansısa bir təmizlik vasitəsidirsə, bunun qidaya sirayətlənməsi nəticəsində insan orqanizmasına mənfi təsir göstərə bilir hər bir vasitə. Xlor ağardıcı özü belə, əgər səhtdə qalarsa, ki tövsiyə eləyirik, dezinfeksiya kimi istifadə olunsun. Yəni bu demək deyil, xlor ağardıcı mənfi təsir etməyəcək. Sadəcə olaraq bundan istifadə eləyən şəxslər, öz əməkdaşları, yəni biz tələb olaraq qoyuruq ki, bu sahə ilə məşğul olan bir deməli, mariflənmiş və bu sahədə mütəxəssis bu işlə məşğul olmalıdır. Yəni, bu sahənin belə deyək də incəliklərini bilən və yaxud da əgər hər hansı bir istimai yaşı xidməti bundan istifadə edə bilmirsə, bu sahədə ixtisaslaşmış, lisensiya almış təşkilatlar vardır ki, onların deməli, dəstəyindən istifadə edə bilərlər. Yəni, ən belə deyək də, belə pis halda öz əməkdaşını bu sahədə təlimatlandırmalıdır. Yəni, bu sahədə fəaliyyət göstərən, təlim keçən müəssisələr vardır ki, İctimai Yaşa Xidməti müəssisəsi öz nümayəndəsini orada təlimlərə cəlb edilməli. Təlimlərdən keçdikdən sonra artıq öz müəssisəsində o istiqamətdə işlərə nəzarət həyata keçirə bilər. Yəni ki, həmin məhlullar özləri də sonradan təmizlənməlidir. Əlbəttə ki, həmin məhlulların bildirdiyim kimi elə məhlul var ki, məsəl üçün, spirt tərkibli məhlullar artıq səhətdə bir dəqiqə müəyyən müddət qaldıqdan sonra artıq uçur. Bəli, buxarlanır. Heç bir səhətdə qalın buxarlanması həyata keçir olur. Eyni zamanda digər səhətlərdə istifadə olunan səhətdə aktiv maddələrdə bəli sonradan təmizləyib yuyulması vacib şərtdir. Yeməklərin bişirməsinə bağlı da qaydalar təsdiqlənib. Bunlara kim və necə nəzarət edəcək? Yeməklərin pişirilməsi ilə qaydalar oyla bağlı bildirmək istəyirəm ki, əlbəttə qida emalı müəssisələri ilk növbədə özləri maraqlıdır müştəriləri üçün ki, keyfiyyətli qida təqdim edəsin. Çünki sonunda ona tələblərə riayət etmədikdə öz müştərisini itirmiş olur. Ona görə termiki emal prosesi mütləq vacib şərtlərdəndir. Hər bir müəssisələrdə deməli, bu ilə bağlı hər bir qida üçün, müxtəlif növ qidalar üçün belə deyək də, texnoloji bir prosesi özündə müəyyənləşdirilir, reqlamentləşdirilmiş şəkildə ki, hansı ardıcıllıqdan və hansı termiki emala məruz qaldıqdan sonra. Bildiyimiz kimi, termiki emal normal olmadığı təqdirdə həm əgər qidaya mikroorqanizm sirayətlənibsə belə artıq o aktiv halda qalmış olur, sonunda insan orqanizmasına mənfi təsir göstərir. O baxımdan və eyni zamanda həmin qidanın keyfiyyəti aşağı olur və müştərisindən belə deyim də, şikayətlər artıq daxil olur. Aynı zamanda biraz öncə toxunduq ki, müəyyən tələblərə həm də işçi heyət riayət etməlidir. Amma biz bəzən iş pandemiya olmadığı müddətdə də normalda işçi heyətin həmin qaydalara riayət etmədiyini görürük. İndiki durumda belə işçiləri buna necə cəlb edəcək, necə vadar edəcək ki, bu tələblərə əməl etsinlər? Bilirsiniz, qəbul olunmuş qərarlar, deməli, sahibkarlıq sahəsində qanun var və sahibkarın bu sahədə hüquq və vəzifələri var. İlk növbədə bu deyilənlər sahibkarın özü vəzifəsidir ki, bunlara riayət etsin ilkin növbədə. Yəni, orada vacib şərt deyil və fiziki də bu mümkün deyil ki, bütün İctimai Yaşa Xidməti müəssisələrində 10 minlərlə ki, bu sayı təşkil edir. Burada nəzarət, hər hansı bir dövlət qurumu tərəfindən hər gün orada nəzarət, bu mümkünsüzdür. Artıq bu həmin İctimai Yaşa Xidməti müəssisəsinin öz məsuliyyəti deyil ki, öncə də hər kəs indiki dövrdə, hətta bu həssas dövrdə bu məsuliyyəti dərk edib, bunlara ciddi əməl etməlidir. Qaldı ki, Qida Təhlükəsi Agentliyi olsun, digər qurumlar olsun, bildiyiniz kimi artıq monitorinqlər başlanılmış, 18-dən açılış, o sərt karantin rejimi tətbiq olunan, istərsə də olunmayan ərazilərdə artıq Respublikanın bütün ərazilərində fəaliyyət göstərən İctimai Yaşa Xidməti müəssisələrində bildirməsilə monitorinqlər başlanılmış və bu monitorinqlərə Qida Təhlükəsi Agentliyi, İqtisadiyyat Nazirliyinin, Səhiyyə Nazirliyinin, İcra Hakimiyyəti orqanlarının nümayəndələri cəlb olunur və birgə qrup şəklində monitorinqləri həyata keçirirlər. Bu monitorinqlərə qədər də deməli, qeyd olunan deməli, subyektlər, İctimai Yaşa Xidməti olsun, ticarət obyektləri olsun, bunlarda mütəmadi marifləndirici işlər aparılırdı. Artıq bütün qərarlar onlar üçün də əlçatarlıdır, bütün metodik göstərişlər hər biri üçün əlçatarlıdır
Və bir növ onların öz məsuliyyəti də burada var ki, bunlara ciddi riayət etməlidirlər. İstər öz personalının gigiyenik qaydalarını olsun və istərsə də mətbəxə və digər sahələr olan gigiyenik qaydalar olsun riayət etməlidir. Bir halda vurğulayım ki, öz personallarını, yəni İctimai Yaşayış Xidməti Müəssisəsinin rəhbəri orada fəaliyyət göstərən personalı borcludur ki, hər gün və mütəmadi olaraq gigiyenik qaydaları və tələblərlə marifləndirməklə onlara deməli bu təbliğatı həyata keçirsin və onların buna riayət etməsinə nəzarət həyata keçirsin. Aynı reydlər başlayandan bu yana hansı qayda pozuntularına rastlaşmısınız? Deməli reydlər başlayandan hal-hazır ki dövrə qədər reydlərin ilk günündə əlbəttə ki bayaq vurğuladığımız o dezinfeksiya vasitələrindən istifadədir. Mütəmadi buna deməli tətbiq olunmasıdır. Personalın bu sahədə təlimatlandırılmasıdır. Personalın bu qaydalara riayət olunması kimi uyğunsuzluqlar hansı ki aşkar olunmuşdur. Əlbəttə aşkar olunan pozuntular yerindəcə həmin heyətdə marifləndirilmiş, təkrar marifləndirmə aparılmış, xəbərdarlıqlar edilmiş və bu sahədə işlər davam etdirməkdədir. Və bir-bir nüans var. Deyək ki, bir obyektə reyd keçirilib və onlar bir müddət bu şərtlərə riayət edirlər. Amma sonra düşünürlər ki, reyd artıq bir dəfə keçirilibsə daha olmayacaq və şərtlərə riayət etməyə də bilərlər. Bilirsinizmi? Burada deməli biz hər dəfə vurğuluyuruq biz özümüzlə reydlər zamanı. Bu kampaniya xarakterli deyil. Bu reydlər mütəmadi olacaq, davam etdiriləcək. Günün müxtəlif saatlarında bu proseslər həyata keçiriləcək. Düşünürəm ki, burada həmrəy olmaq lazımdır. Yəni, sahibkarlar da artıq bunu özləri də məsuliyyəti dərk eləməlidir. Yəni, ehtiyac deyil ki, hansısa bir sahibkara nəzarət həyata keçirilsin. Artıq əgər yumuşalmaya doğru istəyirlərsə gedilməsini, öncədən onlar maraqlı olmalıdır burada. Əgər sahibkarlar bu tələblərə nə qədər ciddi, vaxtı-vaxtında, düzgün qaydada riayət etsələr, demək olar ki, yumuşalma daha tez sürətli şəkildə həyata keçiriləcək və sonunda onların bu xeyrinə olacaqdır. Əlbəttə, burada yenə bayaq vurğuladım, təkrarçılıq olmasın. Fiziki olaraq mümkün deyil eyni vaxtda, eyni saatda bütün obyektlərə nəzarət olunması. Lakin bu, mütəmadi tərəfimizdən aparılacaq. Amma ilk növbədə buradan elə fürsətdən istifadə edib sahibkarları özümüzü tutub bildirmək istəyirik ki, bu məsələdə çox ciddi olsunlar. Qoyulan tələblərə riayət etsinlər, istər orada nəzarət, tutaq ki, iki gün öncə gəlib, iki gün, yəni o intervalı tutaq ki, özündə müəyyənləşdirilir ki, iki gün öncə olublar, daha gəlməyəcəklər. Yox, bu yanaşma çox, belə deyək də, çox uyğunsuz yanaşmadır. Əlbəttə, əksinə, həmin monitoring zamanı ona olan tövsiyələri daha da möhkəmləndirməli və əgər nə isə bir sualı qalarsa, həmin qurumlara müraciət etməklə, onları da cavab alıb öz müəssisəsində o tələbləri tətbiq etməlidir. Zəmin, bu reydlər həmçinin qida ilə təmasda olan marketlərdə və digər hansısa bir satış məntəqələrində də keçirilirmi? Əlbəttə, bildirmək istəyirəm ki, Qida Təhlükəsizliyi Agentliyi tərəfindən deməli, artıq mart ayından başlayaraq ticarət şəbəkələrində və hətta öncəki tarixdən də deyə bilərəm, ticarət şəbəkələri üçün də deməli, ticarət qida məhsulların satışı ilə bağlı metodik göstərişlər var. Ayrıca bu da Nazirlər Kabineti tərəfindən dəstək olunmuşdur. Həmin göstərişlərin tələblərinə riayət olunması mütəmadi olaraq yoxlanılır. Burada əsas məqamlar ticarət şəbəkələrində bildirmək istəyirəm, yenə də dezinfeksiya məsələləridir. Eyni zamanda qida məhsulların saxlama rejimlərinə riayət olunması məsələləridir və personalın işə qəbulu zamanı onların deməli, sağlamlığı ilə bağlı diqqət etməli olan məqamlardır ki, həmin metodik göstərişlərdə çox geniş öz əksini tapmışdır və nəzarət aparılır və davam etdirilir hal-hazırda. Zəmin, artıq zamanımız bitməyə üzrədir. Son bir sual vermək istəyərdim. Qida gigiyenasında hansı vacib olan qaydaları biz vərdişə çevirməliyik ki, məhz təhlükələrdən uzaq olaq? Qısa şəkildə qeyd etsək. Qida gigiyenasında ilk öncə qəbul olunan xam mallara, yəni, qida məhsulları sayəsində qəbul olunan xam malları təhlükəsiz olması üçün, əmin olmaları üçün olan icazə sənədlərinə diqqət eləməlidirlər ki, həqiqətən xam mal kimi qəbul elədiyi məhsul təhlükəsiz məhsuldur və müvafiq deməli, sənədlərinə müşahidə olunur. Həmin məhsulların saxlama rejimlərinə riayət etməlidirlər. Eyni zamanda həmin məhsulların saxlanan sahələr təmiz və xam malın eyni zamanda emal olunmuş qidanın mikrobioloji çirklənməsinə səbəb olan
hər bir hansısa bir sahədə saxlamamalıdır. Personalın və eyni zamanda gigiyenasına olan qaydalara riayət etməli. Eyni zamanda mülkdə götürsə, ictimai yaşayan müəssisəsi və digər ticarət müəssisələri istər ərazinin, istərsə də müxtəlif bölmələrin, sahələrin, avadanlıqların sanitar gigiyenik vəziyyətinə diqqət etməlidir. Aydındır, təşəkkür edirik. Dəvətimizi qəbul edib gəldiniz. Çox sağ olun. Qeyd edim ki, bugün biz məhz müxtəlif iaşə obyektlərində yumuşalmalardan sonra hansı qaydalara riayət olunacaq, onlardan danışdıq. Qonağımız Qida Təhlükəsizliyi Agentliyinin Bakı Regional Bölməsinin rəisi Zaur Kərimov idi. Mövzunu diqqət mərkəzinə Ramin Sidrisoğlu gətirdi. Yenidən görüşmək ümidi ilə.